Mingəçevir şəhər icra hakimiyyətinin başçısı İlham İsmayılov şəhid və veteran ailələrini ziyarət edib. Son xəbər azın məlumatına görə görüş vaxtı maraqlı fakt üzə çıxıb. Təbii ki, icra başçısının bayram öncəsi şəhid və veteran ailələrini ziyarət etməsi təqdirə layiqdir. Amma fotodan görünür ki, cənab başçı insanların yaşadığı evə girərkən ayaqqabısını çıxarmağı ya unudub, ya da buna ehtiyac duymayıb. Fotodan da göründüyü kimi onun yanında dayanan şəxslər ayaqqabısız, icra başçısı isə evin ortasında ayaqqabı ilədir.